Salam hörmətli izləyicilər. Videoya xoş gəldiniz. Bu videoda Zirvənin bugün keçirdiyi blok sınağının izahına baxacağıq. Başlayaq birinci sualdan. Sükunat vəziyyətindən başlayıb dediyi üçün V0 0-dır. 5-ci saniyədə 36 metr gedibsə, 8-ci saniyədə yer dəyişməsini bizdən soruşur. Biz də bilirik ki, n-ci saniyədə gedilən yolun düsturu V0 0 olanda A bölü 2 vurulsun 2n çıx 1-dir. Onda S5 bərabər olacaq A bölü 2, 2 vurulsun 5 çıx 1. Bu da olacaq 9A bölü 2 bərabər 36. Buradan da A bölü 2-ni tapacağıq ki, 36 böl 9, o da eləyir 4. İndi S8-i tapaq. A bölü 2 vurulsun, 2 vur 8 minus 1. A bölü 2 vurulsun, 15. Bayaq tapdıq ki, A bölü 2 4-dür, onsuz da bərabər təcilli hərəkətdir də. Bu 4-dür. Onda 15-i də 4-ə vuracam, eləyəcək 60.